Gizir Yusif Qurbanov 1998-ci il noyabrın 12-sində Goranboy rayonunda anadan olub. 44 günlük vətən müharibəsində iştirak edib. Həmin döyüşlərdə bir neçə dəfə yaralanıb. Göstərdiyi şücayətə görə, Cəbrayılın azad olunmasına görə, Şuşanın azad olunmasına görə, Kəlbəcərin azad olunmasına görə və döyüşlərdə fərqlənməyə görə medalları ilə təltif olunub. 2022-ci il sentyabrın 12-sində erməni təxribatının qarşısını alarkən ağır yaralanıb. Sentyabrın 17-sində şəhid olub. Deməli, yoldaşlar, bu Qurbana Yusuf qardaşımızdır. Hə. Yox, Allah rəhmət eləsin. Ölməyi öldürmək gəlsin. ...44 günlük müharibənin 4-cü, 5-ci günü ağır yaralandı. Ayağından sayısız qəlpələrlə düşmən atıq artilleri zərbəsi nəticəsində çox pis yaralanmışdı. Həqiqətən onun ordu sıralarına qayıtmağı belə müəmmalı görsənirdi. Amma Şuşanın azad olunmağından haradasa deyərdim ki, bir 10 gün qabaq o vəziyyətdə yəni 50% sağalmamış... Adam döyüş mövqeyinə qayıdıb. O döyüşü son gününə qədər 44 günlük müharibədə davam elədi. Hətta biz geri sağ-salamat qayıtdıq. Kəlbəcərin təhvil alınması, azad olunmasına görə tapşırıqda yenə də o soyuq havada Kəlbəcərdə sizə deyərdim ki, dekabr ayında biz təhvil alınmaya getdik, orada iştirak elədik. Düşmənin həqiqətən də oradan çıxmağını və oranın təmizlənməsini təmin eləmək üçün. On gün keçmədi, bizə böyük bir tapşırıq hansı ki verilmişdi. Şuşa istiqamətində başqa bir düşmən təxribatının hansı bir qarşısı alınmalı idi. Həmin döyüş tapşırığına biz yollandıq. Bizim 17-18 nəfərlik iki döyüş qrupu, içində də Qurbanov Yusif, Mən və digər yoldaşlarımız var. Bir nəfər də Məmmədov Kamil orada şəhiddir, zirvəsini uzaldı həmin qəzada. Qurbanov Yusif də o orada bir daha yaralandı. Orada həkimlər soruşur ki, nəyim var? Deyir ki, mən yəni, istəyirəm evə gedəm də, yəni mən döyüş yoldaşlarımın yanına qayıtmaq istəyirəm. Mənim heç bir şeyim yoxdur. Amma həkim müayinəsindən sonra məlum oldu ki, insanın iki dənə qavırğası, hansı ki aşağı hissədən iki dənə qavırğası qırılıb, Adam deyir ki, mən yenə də həmin dostlarımın yolda, döyüş yoldaşlarımın yanına qayıtmaq istəyirəm. Qəzadan sonra da sağaldıqdan sonra yenə də müstəntiq qüvvələrin bir mənsub kimi bütün döyüş tapşırıqlarında iştirak eləməyə başladı. Hansı ki, bu sonuncu döyüş tapşırıqına qədər. Həqiqətən bundan çətində danışmaq. Bizim döyüşdən qalan hansı ki, qrupumuzda çox az bir heyət. Hansı ki, döyüş qabiliyyəti yerində qalan heyətimiz həmin tapşırıqlarda iştirak edirdi. İçində də Qurbanov Yusif olmaqla bəzi yoldaşlarımıza səs atıb, halallıq istəyib. Hər şey ola bilər, biz ucə hər şeyə hazırıq, biz inşallah buradan da sağ-salamat çıxacaq. Deyir ki, hələ gölə-gölə də səs atır ki, bəs mənim indiyə kimi başıma gələn çox şey olub. İnanıram ki, Allah Taala məni qoruyur. Yəqin ki, nəsə olsa, inşallah şəhid kimi ölməməyə qismət olsun. Yəqin ki, biz buradan da üzvaq çıxacaq. Həqiqətən o, ən böyük zirviyə ucaldıq.